Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. 24 dəqiqəli proqramımızda yenə də sizinləyik. Bugün şəhid ailələrindən, qazilərimizdən və Qarabağda həyatını qoymuş, sağlamlığını qoymuş insanların problemlərindən danışacaq. Şübhəsiz ki, son günlər cəbhə bölgəsində, xüsusilə Sərhəd zolağında yenə də şəhidlərimizin olması bizi bu problemə bir daha yenidən dönməyə məcbur etdi. Əslində borcumuzdur, əslində şəhid ailələri ilə bağlı, qazilərlə bağlı hər zaman biz gündəmdə saxlayırıq onların məsələlərini. Amma xüsusilə mən qeyd etmək istəyirəm ki, bir bərdəli şəhidimizin ailəsi ilə bağlı sosial şəbəkələrdə, daha doğrusu onun doğulduğu evlə bağlı sosial şəbəkələrdə yayılan o fotolardan sonra insanların, vətəndaşların vicdanı sızıllamağa başladı. Niyə şəhid ailələri məhz belə evlərdə doğulmalılar? Niyə qazilərin maddi təminatı hər zaman problemlərlə üzləşir? Və bugün istər şəhid ailələri, istər müxtəlif mükafatlar alanların ailələri gerçəkdən dövlətin himayəsində normal həyat sürə bilirlərmi? Bütün bu problemləri aydınlıq gətirməkdən ötürü hörmətli qazimiz, jurnalist, Qarabağ Qaziləri İctimai Birliyinin təmsilçisi Rey Kərimoğlu bugünkü elişimizə dəvət etmiş. Rey bəy, xoş gördük. Salam, xoş gördük. Xoş gördük. Yəni, mən sizi həm həmkarımız kimi, həm də şübhəsiz ən böyük titul qazilikdir və qazilərin də dərdini zaman-zaman, hər zaman dilə gətirmişsiniz. Mən istəyərdim elə son olaylardan başlayaq. Niyə biz yenə də atəşkəs dönəmində şəhid veririk, Rey bəy? Çox sağ olun. Yenidən kanal olun. Onun üçün efirinə məni dəvət elədiyimizə görə sevdiyimiz bir kanaldır. Daim izləyirik bu kanalı. Niyə yenə şəhidlər verdi? Əslində, hamı bugün, son günlərdə bu ardıcıl oldu şəhidlərimizin olması. Mən düşünürəm ki, bilirsiniz ki, son bir ildə, bir ildən artıq, səhv eləmirəmsə, Azərbaycanın sərhədlərini, Ermənistanın Azərbaycan sərhədlərini də dövlət sərhəd xidmətinin nəzarətinə verilibdir. Artıq xeyli vaxtdır ki, dövlət sərhəd xidmətinin əsgər zəbit heyəti sərhədlərimizi qorumağa başlayıbdır, yəni təmas xəttində. Bu əvvəllər ordu özü. Əvvəllər milli orduydu, istər Tovuz istiqamətində, istər Qazax istiqamətində. Əvvəllər milli ordu qoruyurdu. Artıq ildən, il ərəfəsindədir, bir ildən artıqdır ki, bu işi sərhəd xidmətinə verilibdir. Sərhəd xidməti bununla məşğuldur. Və sərhəd xidməti sərhədin mühafizəsinə, həm də müdafiəsinə başlayarkən müəyyən orada infrastruktur dəyişikləri eləməyə məcbur oldu. Müəyyən dəyişikliklər baş verdi. Bu isə düşmən tərəfindən daim müşahidə olunur və düşmənin atəşi ilə belə deyək, maneçilər törədilir. Düşünürəm ki, bu proses bir müddətdən sonra başa çatacaqdır. Dövlət sərhəd xidməti ordumuzdan fərqli olaraq biz daha müasir və daha yaxşı təhsiz olunur. O mövqələrimiz 5-6 ay bundan qabaqdır. Mən unutmuşam vaxtını əslində. Bu Babikər yüksəkliyində keşişçi dağ hadisəsindən sonra Babikər yüksəkliyində orada iki şəhidimiz oldu orada və biz keçmiş döyükçülər, bu belə deyək, hərbi blogerlər və QHT nümayəndələri ora dəvət olundu bizim müraciətimizdən sonra. Biz orada getdik, iştirak elədik, o prosesləri gözümüzdən gördük. Orada xeyli işlər görülübdür. Həm əskərlərin kazarma, həm kazarma şəraiti yaxşılaşdırılıb, hamamları, ayaq yolları, onların istirahətinin təşkili və eyni zamanda onların postlarında yenidən qurma işləri görülübdür. Əskərlərimiz o postlarda tam təhlükəsiz. Yəni, optimistdir, yanaşmanız optimistdir. Yanaşmanız optimistdir və bu məsələlər onunla bağlıdır ki, sərhəd xəttində müəyyən infrastruktur dəyişikləri aparılır. Bu isə düşmənin narahat edir və düşmən atəş açır. İtkilərimiz var və düşmən də
bir neçə qat artıq bizdən 2 veribdir bu il ərzində. Yəni bu gözlənilən idi. Təbii ki, şəhidlərimizin olması bizim üçün ağırdır. Allah şəhidlərimizə rəhmət eləsin, onların ailələrinə dərin üzünə başsağlığı veririk. Vətən sağ olsun. Təşəkkürlər Rey bəy. Təbii ki, bizim üçün bir də gəl bu etiraf edək ki, Rey bəy, biz məğlub durumdayıq. Torpaqlarımız işğaldadır. Belə durumda özelliklə şəhid xəbərləri atəşkəs şəraitində bir də şəhid xəbərlərini eşitmək sonuç olmuyor olmaya bax sizlər bayaq söhbətimizdə də dediniz. Bəzən insanlar deyir ki, bunlar bihuda qurbanlardır. Yəni cəmiyyətdə belə bir tendensiya yaranır. Bəli, var və cəmiyyətin də narahatçılığını mən düzgün qəbul edirəm, düz qəbul edirəm. Olmalıdır bu narahatçılıq da adekvatdır. Cəmiyyətimiz ayaq cəmiyyətdir. Xüsusilə sosial şəbəkələr, internet resurslarının artıq bol olan bir vaxtında onlar öz etirazını, narazını bildirirlər, haqlıdırlar, başa düşüləndir. Amma ümid edirəm ki, yaxın günlərdə o məsələlərlə bağlı yaxşı xəbərlər alacaq, orada o məsələlərin kökü kəsiləcəkdir. Yəni, biz şəhidlərimizin sayı azalacaqdır. Orada yəni, mənim gözləntilərim var. Yəni, inşallah o da olar. Sonra bir məqamı toxundunuz, o şəhidin evi məsələsi. Mən ona elə toxunmaq istəyirəm, sualım onunla ibarətdir. Buyur. Biraz da aydınlıq olsun əziz izləyicilərimizə. Cəmiyyətdə belə bir tendensiya var ki, niyə məhz ön xəttdə imkansız ailələrin uşaqları belə xidmət edir və son özəlliklə Bərdədəki şəhidimizin ailəsi sosial şəbəkədə belə yaşadığı ev, ailəsinin yaşadığı ev sosial şəbəkədə yayılandan sonra cəmiyyətdə sərt təpkilər oldu. Niyə məhz vətəni qorumaq təkcə imkansızın kəsibi mi borcudur? Bax, mən istəyərdim ki, bununla bağlı sizin fikrinizi eşidək. Valla, mənim fikrim bu məsələlərə biraz agresivdir, yəni hamı kimi məndə. Yəni, kasıq, namus, qeyrət deyəndə ancaq kasıq təbəqə yada düşür. Vətən, torpaq, ana deyəndə ancaq kasıq təbəqə yada düşür. Və elə həmişə də, Azərbaycanda həmişə belə olubdur. O, bir müharibədə kimi hansı varlığın balası getdi, şəhid oldu ki, indi də ola. Yəni, həmişə kasıq balaların boynunda, kasıbın boynunda qalıb dövlət, millətin namusu, qeyrəti belə deyək, təəssübü deyək, yenə də heylədi. Yəni, getmirlər də. Yəni, o varlı balalarının qeyrəti, namusu olsa gedər çəkər də, getmir. Yəni, biz bunu neyniyək, necə zorla deyil də. Mən sizə bir söz deyəm. Ziya Məmmədovun oğlu nazir olanda Beyləqan istiqamətində bir hərbi hissədə qulluq edibdir. Kim görürdü ki, onu orada posta? Heç kəs görmürdü. Gəlib o Beyləqanda, yaxşı kahvaxanalarda ayda bir dəfə, iki aydan bir 5-6 nəfərlə yeyib içib, qayıdıb çıxıb gedib. O tendensiya davam edir mi? Davam edir, həmən şeydir. Yəni, heç nə dəyişməyibdir. Vətən, millət, torpaq kasıbın boynundadır elə, kasıb da çəkir onun əzabını. Mənim üçün çox ağırdır. Çox ağırdır ki, şəhidimizin çıxdığı, cənazəsi çıxdığı ev o gündədir. 2017-ci ildə Xocavənd istiqamətində gedən döyüşlərdə biz getdik birinə Zülfü Hacıyev idi, səhv eləmirəmsə. Əslən Ağdamlandı, köşkündürlər, orada yaşayırlar. Biz getdik bir daxmaydı. O şəkili mən çəkdim. Qazilər saytı yaydı, ondan sonra bütün mətbuata yayıldı. Sonradan Xocavəndin icra başçısı Eyvaz Hüseynov, Aqil Abbas və Beyləqan icra başçısının bunlar belə bir təşəbbüs irəlsirdilər ki, o şəhidə bir ev tikilib veriləcəkdir. Sonra bilmədim mən o proses necə oldu. Yəni, o zamanda bir daxmadan çıxır. Yəni, adam ağrıyır, adam üçün acıdır, ağrılıdır bugün. Niyə belə olur? Əslində, bunun başqa səbəbləri də var. Məsələn, Türkiyədə siz görürsünüz də, Türkiyədə də onlarla şəhid gəlir. Gördünüz necə daxmalar, orada da daxmalarda yaşayır şəhidlər. Onda kəsibin boyuna biçilir bir vətənin. Həm elə-belə başa düşür. Amma bir söz deyim ki, elə bu müsəlman ölkələrində belə. Amerikada elə deyil axın. Amerikada hərbi xidmət təmiz başqadır. Orada alternativ hərbi xidmət var. Hə, onlarda alternativ hərbi xidmət var və orada peşəkar ordu formalaşıbdır. Onlar da böyük sığurtalar alırlar dövlətlərdə. Və ona görə də bu proses baş verir. Elə yeri gəlmişkən mən həmişə tənqid fikirlər səsləndirirəm, sonra deyirlər ki, bu dövlətin gördüyü işləri dilə gətirmədi. Bəli, bu günləri dövlətimiz Qarabağ əhalilərinə, şəhid ailələrinə, onlara bərabər duran şəxslərə mənzillər verilir. Artıq 7000-ə yaxın mənzil verilibdir. Keçən il söz özünüz keçid etdiniz. Mən deyəcəydim ki, bu qədər bu artıq biz 30 ilə yaxındır savaş şəraitindəyik. Atəşkəs olsa da
bizim şəhidlərimiz davam edir. Bizim şəhidlərimizin dəqiq sayı məncə 20 mindən artıq şəhidimiz var ölkə səviyyəsində. Elə deyirlər, amma o statusu daşıyan 15 min civarındadır. Bir o qədər də Qarabağ qazilərimiz. İndi o statuslara da toxunacağıq, Reybək. Şəhidlərin ailələrinin, qazilərin, indi biz siz qaziləri görürük, yəni müəyyən bədən üzvlərini itirən qazilərimiz var. Ağır şəraitdə olan qazilərimiz var. Mən burada xüsusilə Etimad bəyi xatırlamaya bilmərəm. Ruhu şad olsun, baş qazımız. Yeni bir ili, bir il yeni oldu. Oktyabr ayında səhv etmirəmsə. İl oldu. Ben. İl oldu. Onu da sayğı və rəhmətlə anırıq. Neçə qazilərimiz var? Elə bax, siz, Etimad bəy, Asəf bəy, başqa dostlarımız onların problemləri ilə daim məşğul olursunuz. Mən istəyərdim bir də bizim kanalda onların problemlərini səsləndirək. Niyə qazinin problemi olmalıdır? Bax, məsələ budur. Niyə şəhidlərinin problemi olmalıdır? Əslində nə qədər qazilər var, onların problemləri qutarası deyil. Qılçasını itirmiş adam ölənə qədər o itirdiyi qılçasının acısını yaşayır, ağrısını yaşayır, yeni problemlər çıxır. Amma biri də var ki, elə problemlər var ki, onu dövlət həll eləməlidir və müəyyən mənada da həll eləyir. Gəlin o problemlərlə bağlı bizə bir deməli, xanım, yəni şəhid ailəsi xanım öz problemi ilə bağlı müraciət edib. Gəlin o video süjeti izləyək. Bəli, xanım müəllimə. Bəli, xanım müəllimənin deməli, bizə göndərdiyi video süjeti izləyək və problemi, bir də problemi yaşayan ailənin dilindən əziz izləyicilərimizə təqdim edək və hörmətli Reybəylə o problemin həlli yollarını araşdıraq. Mən Bərdəli şəhid Həsənovaqşın Əli oğlunun anası Həsənova xanım Əşad qızıyam. Mənim oğlum 1997-ci ildə kəşfiyyat zamanı ən böyük qəhrəmanlıq göstərib. Şəhid olubdur. Prezidentimiz Ulu Öndər, Allah onun yerini cənnət eləsin. O uşaqların nəşlərini 7 aydan sonra aldı, başladı dəfn elədi. Onların qəhrəmanlığı ən yüksək qəhrəmanlıqdır. Azərbaycan bayrağı ordeni verilibdir. Ancaq Azərbaycan bayrağı ordeninin arxasında heç nə yoxdur. Adi bir şəhidlik 300 manat pul verilir. Bütün yarışlarda, xarici ölkələrdə, səfərliklərdə, xarici ölkələrdə olan səfərliklərdə Azərbaycan bayrağı bütün bayraqların içində seçilir, asılır. Bir qalib gələndə hansı idmançı, hansı musiqiçi, hansı onur olsun, hansı yarışda onur olsun, qalib gələndə birinci Azərbaycan bayrağı yüksəklərə qalxır. Azərbaycanı təmsil eləyir. Nəyə görə Azərbaycan bayrağı ordeninə heç bir qiymət verilmir? 300 manat verilən pul, şəhidlik üçün verilən 300 manat pul adi bir pensiyonerlərin dərman pulunu eləmir. Dolanmaq çətindir. Kənd yerində yaşayırıq. Əkin biçin heç bir pula getmir. Olmur. Nəvələrim oxuyur. Biz xahiş eləyirik ki, heç olmasa milli qəhrəmana 1700 manat pul verilir. Niyə görə elə 700 manat da Azərbaycan bayrağı ordeninə verilsin? Azərbaycan bayrağının, bayrağı ordeninin belə qiyməti yoxdur. Biz prezidentdən, Mehriban xanımdan xahiş eləyirik ki, bir şəhid anası kimi bizi də nəzərə alsın. Biz də dolanmaq istəyirik, biz də yaşamaq istəyirik. Biz də heç olmasa o şəhidlərin, biz deyirik ki, ay Allah, torpaqlarımız işğaldan azad olunsun. Biz orada o şəhidlərin ruhu dolaşan yerlərdə gedək, nalə çəkək, ağlayaq, bayatı çəkək. Oralarda bayram eləyək. Azərbaycan bayrağını orada şəhid anaları əllərində daşısınlar, orada qaldırsınlar Qarabağda. Qarabağ bizimkidir, inşallah həmişə olar, bizim olacaq yenə də. Prezidentimiz, mən elə bilirəm ki, prezidentimiz də, Mehriban xanım da bizim bu çağırışımıza cavab verəcəkdir. Əziz izləyicilər, biz şəhid ailəsinin problemləri ilə bağlı şüqeti sizə təqdim etdik. İndi isə həmin şəhid ailəsinin problemlərdən daha yaxından bələd olan Reybəydən o problemin həlli yollarını işləyir. Reybəy şəxsən mənə çox maraqlı gəldi. Yəni, şəhid ailəsi müəyyən mənada maddi təminat çox cüzidir, amma alır. Amma Azərbaycan bayrağına görə heç bir maddi təminat yoxdur. Bu Azərbaycan bayrağı ölkədə, səhv etmərsə, milli qəhrəmandan sonra hərbidə ikinci əsas mükafat sayılır. Əsas mükafatdır, çox doğru buyursunuz.
və Azərbaycan bayrağı ordeni Azərbaycanda birinci nömrəli döyüş tapşırığı ilə bağlı ordendir. Azərbaycan bayrağı ordeni. Və təəssüflər olsun ki, bu günə qədər o bayraqla bağlı heç bir ödəniş, imtiyaz, güzəş, statusu yoxdur. Çox təəssüflər olsun. Dəfələrlə bunu qaldırmışıq. Bu yaxınlarda Qarabağ Qazilər İctimai Birliyi bu məsələni Əmək və Sosial Müdafiəsi Naziri Cənab Sahil Baba evində diqqətinə çatdırıbdır. Orada İctimai Şura vardır. İctimai Şuranın sədri Umut Rəhimoğluna da məlumat vermişik, məktubla vermişik. Və dəfələrlə müraciət olub bizim hərbi jurnalistimiz, Qarabağ döyüşçüsü, hörmətli Üzeyir Cəfərov dəfələrlə bu məsələni qaldırıbdır. Yenə də onun türlər demiş peşindədir. Onlar da davam edir. Və biz də onlara dəstək veririk. Azərbaycan bayrağı ordeni almış hər bir Azərbaycan zabitinə, əsgərinə hər hansı bir ödəniş olması vacibdir. Əslində bunu şəhid ailəsi, ya Azərbaycan bayrağını alanın ailəsi, qazi olsun belə, onlar dilə gətirməli deyirlər. Bunun statusu bəlli olmalıdır. Da problem ondadır ki, bax, Rüfət bəy, həmişə problem onda olur ki, bu məsələləri dövlət səviyyəsində məşğul olan adamlar bundan məşğul olmur. Belə maraqlanarsan, görəsən, dövlətdə bu strukturla məşğul olan adamlar var. Amma əslində onlar bunu bilmir. Və yaxud da ki, qaldırırsan, gedir divara dəyər, qayıdır. Neçə ildir bu məsələni qaldırır? Əməkdar jurnalistə, məsəl üçün, müəyyən məbləğ verilir. Azərbaycan bayrağı, digər adamlara da verilir. Azərbaycan bayrağı ordeni döyüş tapşırığına bağlı ən yüksək ordendir. Şübhəsiz. Bundan yüksək orden yox. Milli qəhrəmandan sonra olan adımızdır. Milli qəhrəmana 1700 manat verirsən və 500 manat da buna verir. 300 manat verir. Məbləği mən şərti deyirəm. Niyə vermirsən ki? 400-dən biraz artıq 500 nəfərdir Azərbaycan bayrağı ordeni almış. Azərbaycan zabiti və əskərlər. Onların neçəsi sağdır, neçəsi şəhid? Bilmirəm. O statistika haqqında mən dəqiq məlumat verə bilmirəm. Amma, amma sağlar var da. Sağlar çoxdur. Sağ çoxdur. Və bu günlərdə Bir maraqlı bir mən detal deyim, biz həmişə çıxırıq, bəyən sosial məsələlər qaldırırıq, dövlətdən onun tələbini xahiş edirik, həllini xahiş edirik, tələb edirik. Amma bir məsələni də mən vurgulayım ki, bu günləri bizim veteran ordusu var, qazilər ordusu var və bunlar orduya müəyyən fayda verə bilərlər, dəstək ola bilərlər. Şübhəsiz. Və biz həmişə çağırırıq ki, qardaş, bu döyükçülərimizi, bizim veteranlarımızı, qadrını, bəli, motivasiya üçün çağırın. Qoy görüşlər olsun, qoy bunlar müəyyən mənada xidmətdə olsunlar. Var veteranlardan xidmətə çağırılanlar, müqavilələrlə. Amma bunu sayı çox alsın. Qoy səngərlə döyüşdə qazimiz, veteranımız, döyüşçünüzün yanında olsun və onlara böyük bir motivasiya olsun. Bunların təcrübələrindən faydalanmaq lazımdır. Bunların içərisində kəşfiyyatçılarımız var, döyüşçülərimiz var, bunların içərisində tank, piyada maşınlı sürənlərimiz var, rabitəçilərimiz var, bunların içərisində istehkamçılarımız var, xalq arasında sapyorlar deyirik. Bunlar dəvət eləsinlər, bunlar qoy o faydalarını versinlər. O potensialdan istifadə etmək. Potensialları versinlər. Qayıdıram bir də Azərbaycan bayrağı ordenində. Mən düşünürəm ki, cənab Ali Başkomandanımıza, Silahlı Qüvvələrin Ali Başkomandanına bu məsələ problem kimi, yəni çatdırılsa o problemi həll edir. Çünki biz dəfələrlə biz müəyyən məsələlər olub, qaldırmışıq, həllini tapıqdır. Ümid edirəm ki, bu məsələni Ali Başkomandana, cənab İlham Əliyevə çatdırırlar və o da bu məsələnin həlli ilə bağlı müvafiq addım atar, tapşırıq verir. Əslində, mən belə düşünürəm ki, bu indiyə qədər niyə həll olmayıb? Çünki Azərbaycan bayrağı ordeni alan bir şəxs, mən səhv etmirəm, Fərid Əhmədov, şəhid Fərid Əhmədov da Azərbaycan bayrağı ordeni almışdı şəhadətindən sonra. Yəni, ən yüksək, yəni milli qəhrəmandan sonra ən yüksək mükafatdırsa, bunun niyə görə dövlət səviyyəsindən statusu müəyyən edilməyib? Deyim də səbəbin. Bir dedim səbəbin. Qutardınız fikirdə? Yox, buyurun, buyurun. Səbəbini dedim. Nədir səbəbi? Prezidentə, Ali Başkomandana bunu təqdim eləməlidirlər. Yaltaq, qorxaq, ikiyüzlü məmurların ucubatından həməşə bizim şəhid ailələri, Qarabağ əlləri, bax o Azərbaycan bayrağı ordenini almış insanlar problemlər yaşayır. Sadəcə olaraq o məmur yerində deyil. O məmur onu sənət kimi hazırlayıb prezidentə təqdim eləməlidir ki, bu problem var. Biz deyirik, neçə dəfə demək olar bunu? Olmaz axı, bunu həll eləmək lazım. Hər halda bu problemlərdən biridir, ey bəy. Biz yəqin ki... Digərində dedi şəhidin ailəsindən, xanım müəllimə dedi, 300 manat prezidentə qayda alır bugün şəhid ailəsi. Bəli. Atası, anası sağdırsa, xanımı sağdırsa bölünür.
Bəs o 1700 sağ olanlara verilir? 1700 dedi şəhid ailəsi. Milli qəhrəman. Milli qəhrəman. Aydındır. Ha, şəhid ailəsinin prezidentə qədər 300 manatdır. Biz düşünürük ki, bu çox azdır. O da qaldırılmalıdır. Yəni bunlar bu günləri 1500-ə yaxın ailədir də o statusu daşıyan. Çünki vəfat edib statusu. Ya bilirsiniz də 18 yaşına çatdı şəhidin balasının ona verilən güzəşti dayanır. Müavinət dayanır. Müavinət dayanır. Xanımı vəfat elədirsə, atası, anası xanımı vəfat eləsə, mesus statusu dayanır. Yəni bunlar düz deyil. Bunlar hamısı həll olunmalıdır. İndi biz yeni parlament formalaşdı, yeri gəlmişkən. Düzdür. Narazılıq qaldığımız məqamlar oldu, saxtakarlıq faktlarına müşahidə olundu, 4 dairənin nəticəsi ləğv olundu, neçə dənə məntəqələrin nəticələri ləğv olundu. Amma bütün bunlara baxmayaraq bir parlament formalaşır və biz parlamentdə bu məsələləri qaldıracaq, sizin efirdən istifadə edib yeni seçilmiş millət vəkillərini, haqqı çatanları, haqqı olan hər birini təbrik edirik və onlardan kömək istəyirik ki, bizim şəhidimizin, qazimizin, veteranımızın qanunverici ilə bağlı problemləri var. Heç olmasa bir xalqın xeyrinə bir müsbət addım atsınlar ki, o mandatla bağlı yaranan narazılıqlar fonunda da sizin də necə deyirlər, dosyanıza bir müsbət iş əlavə olunsun. Yəqin ki, fikrimi çatdırdım mən. Sizin ha, kömək eləsinlər. Mən yeni gəlmişkən nə edeyim? Bir çox millət vəkilləri var, əvvəl də parlamentdə idi. Biz onlardan narazılığımız yoxdur. Həmişə bizə dəstək olubdular. Onlar rahat çəkeyim. Yo, buyurun, buyurun. Qanərə Paşayevadı, Aqil Abbasdı, Adil Əliyevdi və digərləri var ki, unutdu, bəlkə də adlarını duran, Fazil Mustafadı, digərləri var ki, biz hava müraciət eləmişik, o ad çəkirdilər. Hətta el adamlar var ki, adını çəkirdin, burada canlı, belə deyək də, bu YouTube-da da qoyulur, sonra incirlər ad çəkirdilər. Amma valla, ya bu Reybey, xidmət görsədənlər bizdən bağlı. Bizdən bağlı. Sizə də borcludur, hər kəs borcludur. Sizə də, şəhid ailələrinə də, qazilərə də. İndi bu parlamentin adını çəkdiyiz, verilişimiz də sona çatıb vaxtı təbii ki. Bu, ümumiyyətlə, siyasi sistemin, seçki sisteminin keçirilməsi ilə bağlı narazılıqlar var. Dəli. Fərdlərlə bağlı deyil ki, təbii ki. O sistem istənilən şəxsi deputat edir, aparı qoyur orada. Heç olmasa, mən də demək istədiyim budur ki, sən parlamentə təyin edildiyinin, bir heç olmasa şəhidli ailələrdən, qazilərə yardım etməklə, müəyyən mənada xalqda sənə qarşı yaranmış olan, cəmiyyətdə yaranmış olan narazılıqların qarşısını alasın. Bir problem də deyim mi? Bəli, tam sonuna gəlib çatdıq verilişin, buyurun, hələ bu problemlə. Azərbaycan bayrağı ordeni dedi, şəhidlərin o prezident təqaüdü dedim, eyni zamanda qazilərin də prezident təqaüdü 230 manatdır ikinci qrup, artırılmasını təklif edirik, xahiş edirik. Bir problem var, bu da nədir? Müddətdən artıq hərbi qulluqçularımız var, yəni Sovet ordusunda xidmət edib, gəlib Azərbaycan ordusundakı xidmətdə yaralanıb, ikinci qrup əlildi. O alır 500 manat pensiya. Çünki müddətdən artıq hərbi qulluqçunun maaşının 80%-ını alır. Amma Sovet ordusunda xidmət eləməyən və yaxud da ki, xidmətində 5-6 ay çatmayan bizim qazilərimiz var ki, onların pensiyası azdır, 200 manat civarındadır. Aydındır. Biz xahiş edərdik ki, o fərq aradan qaldırılsın. Yəni onlar da o vaxtı gəlib bizlə bir yerdə döyüşürdülər, nə olsun, onlar Sovet ordusunda xidmət eləmirdi və onların pensiyası azdır. 530 manat ala, 200 manat ala. Biz xahiş edərdik ki, bu məsələdə... Təşəkkürlər, Rey bəy. İlk öncə şəhid ailələrinin, qazilərin problemlərini həll etmək dövlətin borcudur, boynunun borcudur. Əvvəla şəhid ailələri elə bir şəhidin, elə bir varlığın, elə bir insanın ailəsidirlər ki, onları əmanət buraxıb bizə, təbii ki, bu cəmiyyətə. Yəni, vətəni, torpaq, sadə torpağı vətən eləyən şəhid ailələrdir. Dövlətin borcudur. Yəni, biz detallara keçmirik. Ona görə və təbii ki, Azərbaycan bayrağı ordenini alanlar, onların içərisində şəhid ailələri də var. Onlar da ən qısa zamanda onların problemlərinin həlli ümidi ilə bugünkü verilişimizi sona çatdırırıq və verilişimizin qonağı tanınmış jurnalist Qarabağ qazisi Rey Kərimoğludur. Rey bəy, təşəkkürlər. Sizə təşəkkürlər. Çox sağ olun. Sizə efir verir. Sağ olun. Çox sağ olun.